Ötən həftənin texnologiya gündəmi olduqca qarışıqdır. Ermənilərin Azərbaycanın bank sistemini hack etməsinin altından gülməli şeylərin çıxmağını qoyuram bir kənara. Düşmən tərəf hələ də düşünür ki, saxta səs yazıları ilə bizləri aldada biləcək. Azərbaycanlıların Twitterə axın etdiyi bir vaxtda isə Gəncə hadisələrindən sonra yaradılmış hashtag üçün 1 milyondan çox tweet atıldı və müxtəlif ölkələrdə trendlərə daxil oldu. Dünyada isə bütün dünyanın gözü bu axşam keçiriləcək iPhone 12 təqdimatına yönəlib. Bu çətin vaxtda texnologiya dünyasında baş verən hadisələrə Azercell-in təqdimatında qısa olaraq nəzər salaq. Azercell, rəqəmsal dünyanı yarat. 2 gün əvvəl erməni mediasında məlumat yayıldı ki, güya azərbaycanlı şəxslərə məxsus bank hesabları hack edilib və buradan istifadəçilərin məlumatları oğurlanıb. Hələ utanmaz-utanmaz istifadəçilərə zəng edib mesaj göndərərək bildirirlər ki, bəs gedin bankdan pulunuzu çəkin, məlumatlarınız bizdədir. Mən də eləmə tənbəllik yayılan məlumatları açıb baxdım, nə görsəm yaxşıdır. Qazel Rafiq, Tozsoran Orxan, Eldar Meyxana və bu tipli bir çox adlar. Axı bunlar necə düşünə bilər ki, bizdə hansısa bank müştərinin adını Qazel Rafiq yazsın? Sən demə, erməni tərəfi bu GetContact kimi məşhur proqramlardan istifadə edən bir neçə adamın kontakt məlumatını ələ keçiriblər və bunu da güya bank məlumatları adı ilə təqdim edib sevinirlər. Nə deyəsən axı buna? Görün, kimlərlə mübarizə aparırıq. Bunlar bugün sabah Slesar Ələsgərin kontakt məlumatlarını dövlət əhəmiyyətli məlumat kimi də dərc eləyirlər. Təbii, ermənilərin elədikləri təkcə bu kiber təxribatlarla yekunlaşmır. Sivil vətəndaşlara hədəf alan daha bir təxribatlar da var ki, insanların nömrələrinə, sosial hesablarına zəng edib, mesaj yazıb, narahat edirlər ki, bəs dəhşətli hadisə baş verib, insanlar qaçır, durma, sən də qaç. Kim lazımi lazımatları alaraq yaşadığınız məntəqələri tərk etməyini tələb. Özü də bunu Azərbaycan dilində eləyirlər. Bu da azmış kimi rayon ləhcəmizdə danışıb insanları aldatmağa çalışırlar ki, güya bunlar 100% azərbaycanlıdır. Amma səslərə və danışıq tərzinə diqqətlə fikir verən zaman məlum olur ki, bu adam azərbaycanlı deyil, elə erməninin yekəsidir. Baxın, bu arxa fonda türk dilində danışan qız da ermənidir. Baku'da yaşıyordun. Baku deməyindən hiss olunur ki, deyəsən biraz kürt qarışımı da var. Məqsədi söhbət eləyib dəqiqləşdirmək istəyir ki, biz tərəfdən türklər vuruşur yoxsa yox. Bu aralar tanımadığınız adamların danışığını açmağı məsləhət görmürəm. Xaricdən gələn zəngləri isə blok eləmək kifayətdir ki, bu əcaib səsləri eşitməyək. Siyasi arenanın ən vacib platformalarından biri olan Twitterə axınımız davam edir. Artıq hər gün minlərlə yeni azərbaycanlı profili Twitterdə yaradılır. Səsimizi dünyaya çatdırmaq üçün başlanan bu onlayn savaşda nəticələrimiz elə də pis olmur, hətta deyərdim yaxşı olur. Son Gəncə terror hadisələrindən sonra Pray for Gəncə hashtag-i müxtəlif ölkələrdə trendə daxil oldu. Bu tag üçün nə az nə çox düz 1 milyon tweet atıldı. Amma bunun fonunda son günlər Twitter azərbaycanlı istifadəçilərin hesablarını bloklamağa da başlayıb. Siyasi propaganda adı ilə ən adi qaydanı pozan istifadəçilər də şəbəkə bağışlamır. Bu səbəbdən Twitter hesabı yaradan zaman bəzi məsələlərə diqqət eləmək lazımdır. Bunun üçün ayrı bir video hazırlamışıq. Həmin videonu açıqlama qismindən tapa bilərsiniz. Ölkəmizdə bu qədər hadisənin baş verdiyi bir vaxtda bütün dünyada öz keyfində yeni iPhone təqdimatını gözləyir. Bu axşam baş tutacaq tədbirdə Apple nə az nə çox düz 4 ədəd yeni iPhone 12-ni təqdim eləməlidir. Modellərin iPhone 12 mini, iPhone 12, 12 Pro və 12 Pro Max adlandırılması gözlənilir. Insiderlərin verdiyi məlumata əsasən iPhone 12 Pro və Pro Max modelləri iPhone 11 Pro və 11 Pro Max modelləri ilə müqayisədə bir dəfə şarj olunandan sonra 1 saat daha çox çalışa biləcəklər. Kameralar vasitəsilə çəkiləcək fotoların keyfiyyətinin yüksəldilməsi üçün həmçinin Deep Fusion və Smart HDR 3 texnologiyalarından istifadə olunacaq. Məlumatda qeyd olunub ki, iPhone 12 modelinin ultra geniş bucaqlı obyektivi yüksək işıq udma qabiliyyətinə sahib olacaq. Bu həftəlik bu qədər. Şanlı ordumuza güc və zəfər diləyi ilə özünüzə yaxşı baxın. Videolarımızın daha çox alama çatması üçün sosial şəbəkə hesablarınızda paylaşın ki, daha da faydalı olaq.